Birinci Dünya Müharibəsi bu mövzudan başlayacağıq. Ümumiyyətlə, bu mövzumuza başlamadan öncə biz aydınlaşdırmalıyıq görə bu müharibənin səbəbləri nə idi? Necə oldu ki, bir çox aparıcı dünya ölkələri bir-birinə qarşı belə bir müharibə açma məcburiyyətində qaldılar? İlk öncə bunu biz biraz tarixi keçmişə gedib çıxırıq. Müstəmləkələr dövründən başlamalıyıq biz burada. Müstəmləkələr dövründə bildiyimiz kimi bir sıra böyük dövlətlər müstəmləkələri əldə etdilər və zənginləşdilər. Bunun İngiltərə aiddir, Fransası və ya digər dövlətlər də bura aiddir. Və bu zənginləşən dövlətlər müəyyən müddətdən sonra hərbləşmə yoluna qədəm qoydular. Amma burada bir şey nəzərə almaq lazımdır. Adi elementar üsulla yanaşsaq, zəngin dövlət daha çox itirmə qorxusu olan bir dövlətdir. Almaniya bildiyimiz kimi daha gec yaranmışdı. İstər Avstriya, Macarıstan özü olsun. Bunlar daha gec yarandıqları üçün bunlar müstəmləkələrdə bir o qədər də payları yox idi. Və bu müstəmləkələri əldə etmək, yəni özlərini bir növ desək, digər Avropa, Qərbi Avropa ölkələrinin heç də əksik görmürdülər. Və bu kimi nöqteyi nəzərdən yola çıxsaq, görərik ki, əslində müharibələrin hamısının səbəbi bu. Birinci Dünya Müharibəsinin altında yatan əsas səbəb müstəmləkələr və geniş sərvət əldə etmə məqsədi daşıyırdı. Adi bir səbəbə baxsaq ki, məsələn, bir şahzadənin öldürülməsi, yəni bu boyda böyük bir dünya müharibəsinə təbii ki, yol aça bilməzdi. Sırf əgər həmin amili bir səbəb kimi götürsək. Altında dediyim kimi başqa-başqa səbəblər yatırdı. Ona görə də indi baxaq görə bu müharibədə iştirak edən dövlətlərin ümumi məqsədləri nədən ibarətdir? Bu dövlətlər ümumən nə istəyirdilər? Burada müharibəni əsasən aparıcı olan ölkələr yer almışdı. Düz ABŞ-ı bura daxil etməmişdi. ABŞ hələ 1917-ci ildə qoşuldu. İki ittifaq arasında, birinci üçlər ittifaqı hələ o digər Balqaristan falan qoşulmamışdan öncə üçlər ittifaqı və Antantanı biz burada müqayisədə görə bunların hər biri nə istəyirdi? Almaniyanın özü ilk öncə Almaniya istəyirdi ki, əsas rəqibləri olan Böyük Britaniyanı, Fransanı və Rusiyanı zəiflətsin. Zəiflətməklə nəyə nail olmaq istəyirdi? Həmin ölkələrin müstəmləkələrini ələ keçirmək istəyirdi. Burada bir şeyə diqqət edək. Son qoymaq istəmirdi. Yəni Almaniyanın nə Böyük Britaniyaya, nə Fransaya, nə Rusiyaya son qoymaq üçün bir ümumi məqsədi yox idi. Sadəcə onları zəiflətsin və özü onların bir növ üst mərhələsindən çıxmaqla onların əldə etdiyi müstəmləkələri hazır şəkildə geri almaq istəyirdi. Avstriya Macarıstanın isə daha belə deyim geniş məqsədi yox idi. Avstriya Macarıstan imperiyasının əsasən Balkan yarımadasını tamamilə tutmaq istəyirdi və Balkan yarımadasını tutmaqla istər-istəməz Aralıq dənizində də bir hakim rolunu oynayacaqdı. Çünki Balkan yarımadasının şərqində Egey dənizi, qərbində İyon dənizi və Adriatik dənizi, cənubunda isə Aralıq dənizi yerləşirdi. Və bu yolla Aralıq dənizinə hakim olmaqla müəyyən məqsədlərini həyata keçirə bilərdi. Böyük Britaniyanın məqsədinə baxanda Böyük Britaniyanın əsas məqsədi ondan ibarətdir ki, Almaniyanı zəiflətsin. Yəni burada son qoymaq yoxdur. Heç yəni bir imperiya tamamilə son qoyulsun və tarix səhnəsindən silinsin, belə bir şey yoxdur. Almaniyanı zəiflətsin və Almaniya Böyük Britaniyanın ayağına dolaşacaq bir səviyyədə olmasın. Və Almaniyanın müəyyən əraziləri ki var ki, onu ələ keçirmək istəyirdi. Və Böyük Britaniyanın bu müharibəyə qoşulmaqda Almaniyadan ziyadə Osmanlı İmperiyasını bölüşdürmək, hansı ərazilərini yaxın şərqdə və Ərəbistanda olan ərazilərini ələ keçirmək istəyirdi. Nəyinə görə? Neftinə görə. Fransanın əsas məqsədi isə Elzas və Lotaringiyanı Almaniyadan geri almaq, çünki 1870-1871-ci illərdə baş vermiş həmin müharibə nəticəsində həmin əraziləri itirmişdi və geri qazanmaq istəyirdi və Elzas və Lotaringiya vilayətləri o cümlədən Reyn vilayəti təbii sərvətlərindən, yeraltı sərvətlərindən zəngin olan bir ərazi idi. Fransa yalnız bunları geri almaqla kifayətlənmək, həmçinin öz əlində olanları da qoruyub saxlamaq istəyirdi. Rusiyanın məqsədi ilə hardasa Avstriya Macarıstanın məqsədi burada üst-üstə düşür. Çünki Rusiya da Balkan yarımadasında möhkəmlənmək istəyirdi. Həmçinin o İstanbul Boğazı dediyimiz Bosfor və Dardanel boğazları ki var, o boğazlarda hökmranlıq etmək istəyirdi. Və həmin boğazlarda hökmranlıq etməklə Qara dənizi, Egey və Aralıq dənizini birləşdirən əsas o boğazları nəzarət etməklə müəyyən bir iqtisadi potensial əldə edə biləcəkdi. Və həmçinin bu boğazları nəzarət edəndən sonra Almaniyanın şərqlə demək olar ki, bütün əlaqəsini kəsmiş olacaqdı və bu üsulla da Almaniyanı iqtisadi cəhətdən zəiflətmiş olacaqdı. Dövlətlərin əsas məqsədləri
bundan ibarətdir. İndi isə keçək müharibənin başlanmasına və illər üzrə müharibənin gedişatına. Müharibənin başlanması bildiyimiz kimi 1914-cü iyun 28-də Avstriya Macaristan taxtının vəliəhdi Franz Ferdinand Serbiyalı bir millətçi tərəfindən öldürülür. Və bu öldürmə dövlətlər arasında olan o intriqalar ki var, bir növ onları tətikləyir və bir necə deyim, partlayışa gətirib çıxardır. Və nəticədə Avstriya Macaristan həmin o öldürən şəxs Serbiyalı olduğuna görə Avstriya Macaristan da Serbiyaya ultimatum verir ki, sənin vətəndaşı mənim vəliəhdimi öldürüb, həmin o Gavrilo prinsip onu bizə təslim etməlisən. Serbiya isə bu təklifi rədd etdiyinə görə Avstriya Macaristan Serbiyaya müharibə elan edir. Bu zaman isə artıq Avstriya Macaristan Serbiyaya müharibə elan etdikdən sonra tərəflər artıq yavaş-yavaş müəyyənləşməyə başlayır. Serbiya, indinin özündə də məsələn baxsaq ki, Rusiyanın özünün müəyyən Şərqi Avropa ölkələri var ki, orada da hələ də nüfuzu var və təsir edici qüvvəsi qalır. Və həmin ölkələrdən biri də Serbiya idi. Çar Rusiyasının dövründə də Serbiyanı Rusiya müdafiə edirdi. Çünki Balkanlarda bir tampon dövlət kimi baxırdı Serbiyaya, Rusiya. Və Rusiya bu zaman Serbiyanı müdafiə etdiyinə görə Almaniyada başladı Avstriya Macaristanı müdafiə etməyə və bu fonda Rusiyaya müharibə elan etdi. Daha sonra isə Fransa bu müharibəyə qatılacaq. Fransanın da yəni istəsə də, istəməsə də qatılmalıdır. Çünki Belçika ərazisindən keçməklə bir Fransaya hücum tərtiblənmişdi Şlüffen planına əsasən. Daha sonra isə Belçikanın özünü tərəfsiz elan edən bir Belçikanın işğala məruz qalması İngiltərənin müharibəyə girməyinə səbəb oldu və bu bəhanə kimi istifadə etdi. Uzaq Şərqdə isə Yaponiya bunu fürsət kimi dəyərləndirir. Çünki Yaponiyanın əsas orada dərdi Çin idi. Yaponiyanın özünün ümumiyyətlə Yaponiya həmin adada yeraltı təbii sərvətlər çox azdı. Və az olduğuna görə o mütləq ki geniş ərazilərə açılmalı idi. Və burada da ən yaxın hara idi? Çin idi. Ona görə də bu vəziyyətdən istifadə edib Çini itaət altına almağa çalışırdı. 1914-cü ildə isə artıq Osmanlı bu müharibəyə qoşulacaq. Necə və nə cür qoşulacağını biz biraz sonra baxacaq bunu. Bu şəkildə artıq yavaş-yavaş tərəflər müəyyənləşdi və dövlətlər bir-birlərinə artıq savaş açmış oldular. Biz burada bir qrafik halında görürük dövlətlərin bir-birinə müharibə elan etməyini. İlk öncə Avstriya Macaristan Serbiyaya müharibə elan edir. Daha sonra isə Almanya, Serbiya, Rusiya və Fransaya müharibə elan edir. Daha sonra isə Almanya bunlara savaş açdığına görə İngiltərə də Almanya'ya müharibə elan edir. Yaponiya da Almanya'ya müharibə elan edir. Daha sonra isə Osmanlının məcburi şəkildə bu savaşa qatılması nəticəsində Osmanlı da müharibə elan edilən tərəf olur. İngiltərə, Fransa və Rusiya avtomatik olaraq Osmanlıya müharibə elan edir. 1914-cü il əməliyyatlarına indi biz baxaq. 1914-cü ildə, yəni bir dövlət əgər savaşa qatılırsa, onun nəyi olmalıdır? Bir hərbi planı olmalıdır. Almanlarda isə ildırım sürətli müharibə planına əsaslanan bir plan var idi. Buna həmçinin Şlifin planda deyirlər və Şlifin planına əsasən ilk öncə Lüksemburq və Belçika, yəni iki istiqamətdən Fransa ərazisinə girilməli idi. Və Fransa məğlub edildikdən sonra növbəti hədəf haraydı? Rusiya idi. Yəni müharibənin əvvəlində Almaniya iki cəbhədə savaşmağı planlamamışdı. İstəyirdi ki, bir tərəfdən bir cəbhədə işini bitirsin, yəni qərb cəbhəsində işini bitirsin, ondan sonra şərq cəbhəsinə keçsin və rəqiblərini bir-bir ayrı-ayrılıqdan məğlub etsin. Yəni iki cəbhədə savaşmaq məqsədi yox idi, ona görə də baxacaq ki, sonradan iki cəbhədə vuruşmağa məcbur edilməsi Almaniyanın işlərini pozur. Burada belə bir mənbəmiz var. Cambridge müharibə tarixindən belə bir Şlifen planı haqqında qeyd var. Deyir ki, Şlifen planı Almaniyanın strateji problemlərinin həlli üçün bütün aspektlərdə parlaq əməliyyat hesab olunurdu. Amması var. Amma siyasi müstəvidə onun qeyri-adi bir zəiflikləri var idi. Onun ən bariz səhvi strateji sahədə idi. Yəni Almanlar Belçikanın bir tərəfliyini pozaraq İngiltərənin Fransa tərəfindən müharibəyə girməsinə şərait yaratmışdı. Yəni Almanlar bu Şlifen planı hazırlayan zaman Belçika ərazisindən Fransa daxil olan zaman İngiltərənin buna nə reaksiya verəcəyini ölçməmişdilər.
Və orada bu strateji səhv hesab olunur və bu da Almaniyanın işini çətinləşdirir. Baxsaq ki, məsələn, yuxarıda Almaniyanın İngiltərə ilə başlanğıcda hələ elə bir dərdi yoxdur. Ümumiyyətlə, İngiltərə Birinci Dünya Müharibəsində də, İkinci Dünya Müharibəsində də elan etdikləri müharibələrdə biraz ehtiyatlı davranır. Nəyin nə olduğunu aydınlaşdırmaq istəyir. Ona görə də biraz təmkinli olur müharibənin əvvəlində. Bu Birinci Dünya Müharibəsində də İngiltərə eyni zamanda təmkinli idi. Və Almaniya həmin planda biraz ehtiyatlı olsaydı, biraz dəqiq ölçüb bitsəydi, İngiltərənin müharibəyə daxil olmasını biraz ləngidə bilsəydi, bəlkə də işlər başqa cür ola bilərdi. Daha sonra isə yuxarıda qeyd etdiyimiz kimi Rusiyanın Serbiyanı müdafiə etməsini bəhanə edən Almaniya Rusiyaya, daha sonra isə Fransaya müharibə elan edir və Belçika istiqamətindən, o cümlədən aşağıdan Lüksemburg istiqamətindən Fransa ərazisinə daxil olur. Və bu zaman artıq təhlükə hiss edən Böyük Britaniya, yəni İngiltərə, Almaniyaya müharibə elan edir. Daha sonra isə Yaponiya düz yuxarıda da qeyd etdi. Yaponiya məsələsini 1914-cü illərə aid olan hadisələrdə Yaponiya müharibəyə daxil olsa da, yəni heç də bir həlledici bir gücə sahib olmur. Özü üçün orada başın qatır. Çinlə orada əlləşir özü üçün. Bu tərəfdə gedən müharibəyə, ümumən müharibənin taleyinə heç bir həlledici təsir göstərə bilmir Yaponlar. Cəbhələrdə baxsaq isə cəbhələr hardaydı? Cəbhələri xəritə üzərində biz müzakirə edəcəyik. Qərb cəbhəsi, Şərq cəbhəsi, Balkan, o cümlədən Qafqaz cəbhələrini xəritə üzərində baxacağıq biz. Başlayaq isə döyüşlərə. 1914-cü ilin sentyabrında Marna çayı sahilində həmin İngilis-Fransız birləşmiş qüvvələri ilə Alman qüvvələri üz-üzə gəldilər. Və bu ilk həmlədə elə İngilis-Fransız birləşmiş qoşunları Alman hücumlarının irəliləyişini dayandırdılar. Və bu irəliləyişin dayandırılması Fransanı həlledici məğlubiyyətdən xilas, yəni Fransanın tamamilə işğal altına düşməsinin qarşısını aldı. Və bu Marna döyüşündə Almanların irəliləyişinin dayandırılması Şlifin planını ümumiyyətlə uğursuzluğa düçar etdi və nəticədə Almaniya iki cəbhədə savaşmağa məcbur oldu. Niyə iki cəbhədə? Çünki artıq Rusiya aktivləşdi şərqdə. Gördü ki, Almanlar qərbdə artıq onların irəliləyişi dayandırılıb. Deməli, nəsə burada Almanların işləri heç də yaxşı getmir. Və bunu fürsət bilir Rusiya iki ordu korpusunu Almaniya üzərinə yeridir. Nəticədə 1914-cü ildə Avqustun Tannenberg döyüşü də baş verir və Tannenberg döyüşündə ruslar tələyə salınır və ardarda baş vermiş bir neçə döyüşdə ruslar, belə deyim, əslində heç bir tərəf çox da ciddi qələbə qazanmırlar burada, amma rusların o iki ordu korpusu dediyimiz şey var, o tamamilə məhv edilir. Amma almanlar da çox da irəliləyiş əldə edə bilmirlər. Sadəcə rusların Şərq cəbhəsində etdiyi almanların başını qatmaq idi, ləngitməkdən ibarət idi ki, başın qatın qərbdə də fransız və ingilislər özlərini toparlaya bilsinlər. Burada iki məqamı qeyd edək biz. Bir var Fransanın həlledici məğlubiyyətdən xilas edilməsi. Bir də Fransanın ümumən təhlükədən xilas edilməsi. Marna çayı sahilindəki döyüş nəticəsində Fransa həlledici məğlubiyyətdən xilas edilir. Həmçinin burada da bir şey qeyd edir, döyüşlər paralel gedir. Burada məsələn biri 1914-cü sentyabrında Marna döyüşü bitir. 1914-cü avqustunda da Tannenberg döyüşü başlayır. Yəni olub burada aylarda bir tutarsızlıq hiss edə bilərsiniz. Amma burada döyüşlər paraleldirlər. Tannenberg döyüşü isə Fransanı ümumi təhlükədən xilas edir. Yəni artıq Almanlar Fransa üçün hər hansı bir təhdid ünsürü rolunu oynaya bilmirlər bundan sonra. Və döyüşlər artıq Fransadan kənar bir ərazilərdə baş verir. Osmanlıya baxaq indi biz burada. Osmanlı bu vaxta qədər hələ ki, yəni oktyabra qədər heç bir hərbi əməliyyatlarda aktiv şəkildə iştirak etmir. Və ümumiyyətlə müharibəyə qatılmaq üçün bir plan da yoxdur. Çünki Osmanlının müharibə apara biləcək və dünya müharibəsinə qoşula biləcək nə hərbi, nə iqtisadi bir potensialı var. Ona görə də ehtiyatlı davranır və müharibəyə qatılmama qərarı alır. Təbii ki, Osmanlını müharibəyə qatmaq istəyən hər iki tərəf, yəni istər Antant olsun, istər Üçlər İttifaqı olsun, Osmanlı hərəsi öz tərəfindən müharibəyə qatmaq istəyir. Antanta biraz Osmanlı öz tərəfindən müharibəyə qatmaqda maraqlı deyil. Çünki Osmanlını görürlər ki, zəifləyib, yəni Osmanlı öz tərəfimizə qatmaqla sanki gücümüzə güc qatmayacağıq, əksinə yük almış olacağıq. Düzdür, Osmanlının
əsgərləri filan bu hərbisi biraz öz yerində, amma yəni böyük bir hərbi əməliyyatlar apara biləcək potensial deyil. Maksimum özlərini müdafiə edə bilərdilər, açıq danışası olsa. Və Almaniya isə istəyirdi ki, Osmanlı öz tərəfindən, yəni Üçlər İttifaqı tərəfdən müharibəyə qatılsın. Niyə? Çünki Rusiya var orada. Avstriya, Macaristan Almaniyanın gözləntilərini bir o qədər doğrultmamışdı. Yəni müharibənin əvvəlində belə razılaşma var idi ki, müharibənin əvvəlində Avstriya, Macaristan şərqdə Rusiyanın başını qatacaqdı və qərbdə Almaniya öz planlarını həyata keçirəcəkdi. Avstriya, Macaristan uğursuzluq olduğunu görən Almaniya istər-istəməz ona bir həmkar dövlət kimi bir müharibəyə cəlb etmək istəyirdi Osmanlını. Və Osmanlı da rədd cavabı verdikdən sonra belə bir hiylə işlədirlər Osmanlıya qarşı. Altından xətt çəkək. Deməli, iki Alman gəmisi Rus hərbi gəmilərindən qaçır və gəlir Osmanlı boğazına, həmin o İstanbul boğazı dediyimiz yerə, Bosfora. 1914-cü ilin təxminən payızındadır. Və həmin gəmilər oradan keçən Rus gəmilərinə atəş açır. Və razılaşmaya əsasən həmin dövrə qədər, təbii ki, Osmanlı müharibəyə qoşulmadığına görə Rus gəmiləri rahatlıqla Bosfor Dardanel boğazından keçə bilirdilər. İki sığınacaq almış gəmi həmin o boğazda lövbər sala sala oradan keçən Rus gəmisinə atəş açırlar. Təbii ki, Rusları maraqlandırmır. Bu sənin evinə gələn qonaqdımı, deyilmi? Atəş sənin ərazindən açılıb. Ona görə də Ruslar Osmanlıya müharibə elan edirlər. Osmanlı da burada deyə bilməz ki, sən mənə müharibə elan edirsən, amma mən savaşmaq istəmirəm. Belə bir dünya yoxdur. Ona görə məcbur Osmanlı da müharibəyə qatılır. Və nəticədə istər-istəməz də kim tərəfindən qatılacaq? Almaniya tərəfindən qatılacaq. Çünki Rusiya ilə Almaniya əks cəbhələrdədirlər. Və beləliklə Osmanlı 1914-cü oktyabrından artıq Rusiyanın müharibə elan etməsiylə rəsmi olaraq müharibəyə daxil olur. Deməli, biz 14-cü ildə əsasən iki döyüşdən bəhs etdik. Marna çayı sahilindəki döyüşdən və Tannenburqdakı döyüşdən. Hər iki, birinci döyüşdə Almanların irəliləyişinin qarşısı alındı. Şlifin planı puç oldu. İkinci döyüşdə isə Tannenburqda isə Ruslar məğlub edildilər və Alman ordusunun böyük bir hissəsi Şərq cəbhəsinə yönləndirildi. Bu artıq Rusları təhlükə kimi görməyə başladılar. Sonra 1915-ci il əməliyyatlarına keçək. 1915-ci il əməliyyatlarında isə artıq 1915-ci ilin yazında İtaliya başlanğıcda burada tərəf dəyişəcək artıq. İtaliya Almaniyanın və Avstriya Macaristanın yanından belə deyim tərəfini Antanta tərəfə dəyişəcək. Çünki İtaliyaya bir sıra vədlər vermişdilər ki, müstəmləkə vədi müharibə bitdikdən sonra dünyanın yenidən bölüşdürülməsində bir sıra Alman müstəmləkələri İtaliyaya vəd edilmişdi. Onu şirinlikləndirmişdilər. İtaliyanın tərəf dəyişdirməsi nəticəsində İtaliyanın yerini doldurmaqdan ötürü 1915-ci ilin payızında Almanlar Balqaristanı öz tərəflərinə çəkirlər və bu şəkildə artıq bu olur Dördlər İttifaqı. Yəni Almaniya, Avstriya, Macaristan, Osmanlı və Balqaristan. Dövlər İttifaqı şəklində müharibəni davam etdirirlər. Biz bayaq Qafqaz cəbhəsindən söhbət açmışdıq. Qərb cəbhəsi bildik ki, İngilis fransızlarla Almanlar arasında gedir. Şərq cəbhəsi Ruslarla Alman və Avstriya Macaristan arasında gedir. Balkan cəbhəsi Avstriya Macaristan və Balkan ölkələri arasında gedir. Qafqaz cəbhəsi isə Osmanlı və Rusiya arasında gedirdi. 1915-ci ilin yanvarında Osmanlı üçün faciə hesab edilə biləcək Sarıqamış döyüşü baş verir. Ümumiyyətlə, Osmanlının əvvəlki tarixinə də baxsaq, bir sıra o ağır məğlubiyyət aldığı döyüşlərdə hamısında səhv Osmanlılarındır. Çünki Osmanlılar, ümumi biz yaranışından süqutuna qədər, onların keçirdiyi döyüşləri analiz etsək, harda döyüşə bilmirlər? Soyuqda. Ruslar harda yaxşı döyüşürlər? Soyuqda. Və bunu düşmən dövlət bildiyi təqdirdə fikir versəz, Osmanlı məğlub etdikləri bu məğlub etmək istədikləri zaman, yəni artıq özlərini Osmanlıdan zəif bilirlər və təbii şəraitdən istifadə edib onu da bir avantaja çevirmək istədikləri zaman qışda savaşırlar hər zaman. Fransızlar Ruslar necə məğlub etdilər Napolyonu? Həmin soyuğun hesabına. İkinci Dünya Müharibəsində Almanlar necə məğlub etdilər həmin soyuğun hesabına? Osmanlılar
Burada Sarqamışda həmin o vaxtın, döyüşün vaxtının əlverişsiz seçilməsi və ya əslində döyüş biraz qışdan tez başlamışdı, amma vaxtı da uzandı. Bunun da biraz təsir faktoru var burada. Və bunların nəticəsində hamısı Osmanlı çox ağır bir məğlubiyyət aldı. Dəqiq sayı bilmirəm, amma səhv eləmirəmsə 160 mindən yuxarı, yanlış, yanıla bilərəm, dəqiq fikrimdən çıxıb 160 mindən yuxarı Osmanlı əsgəri burada şəhid olur Sarqamış döyüşündə. Həmçinin bu döyüş Şərqi Anadoluda baş verdiyinə görə Rusların bəzi yerli tərəfdarları da var idi. Şərqi Anadoluda yaşayan ermənilər, onlar da Ruslara dəstək göstərirdilər. Və bunu artıq Osmanlının özünün şərqində, yəni Qafqazda uğursuz olduğunu görən ingilislər müstəmləkələrini tökürlər hamısının İstanbul boğazına. 1915-ci ilin fevralında Sarqamışdan bir ay sonra Fransızlar, ingilislər, o cümlədən Fransanın dominyonları olan Avstriya və Yeni Zelandiya qüvvələrini həmin Çanaqqala istiqamətinə gətirirlər və orada artıq İstanbul'u ələ keçirmək istəyirlər. İstanbul'u niyə ələ keçirmək istəyirlər? Çünki İstanbul ələ keçirilsəydi, oradan ruslara yardım etmək çox rahat olacaqdı. Ona görə də onlar İstanbul'u ələ keçirib orada möhkəmlənmək istəyirdilər. Amma onlar heç də onların zənn etdiyi kimi olmadı. 1916-cı ilin yanvarında həmin qüvvələr geri çəkildi. Burada da həmçinin bu döyüşün də Çanaqqala döyüşü və ondan sonra baş verəcək olan döyüşlərin, Xırdapara döyüşlərin Türk dünyasına qazandırdığı şəxsiyyət Mustafa Kemal Atatürk idi. Yəni bu döyüşlərdən sonra artıq o parlayacaqdı. Yaxın Şərq, Ərəblər tərəfdə görək vəziyyət necədir burada? Bayaq qeyd etdiyimiz kimi ingilislər yaxın şərqdə daha maraqlı idilər, çünki neft məsələsinə görə və həmin yaxın şərqdə Osmanlının hakimiyyəti altındaydı. Və ingilislər də o yerli xalqla əlaqəyə girməklə, istər ərəblər olsun, istər yəhudilər olsun, onlarla əlaqəyə girməklə bir növ onları Osmanlıya qarşı qiyama sövq edirdilər. Məsələn, ərəblərə müstəqillik vəd edirdilər ki, siz Osmanlıya qarşı qiyam qaldırın, onların tabeçiliyi altından çıxın və sizin müstəqil olmağınız üçün nə dəstək lazımdırsa biz sizə göstərəcəyik. Həmçinin Yəhudilərlə də bildiyimiz kimi Yəhudilər həmin dövrdə indinin özündə də dünyanın bir çox ölkələrində aparıcı şəxslərdən biridir. Xüsusən də iqtisadiyyatın bir çox sahəsi demək olar ki, onların əlindədir. Və burada da həmin ingilislər həmin iş adamı olan Yəhudilərin dəstəyini qazanmaq üçün, o cümlədən həmin o Yəhudi lobbisinə əlaqəyə girərək ABŞ-ın Antant tərəfdən müharibəyə girməsini təmin etmək üçün müəyyən danışıqlar aparırdı burada. Deməli, Şərqdə ilk həmləni ingilislər Bağdadı ələ keçirmək istiqamətində atırlar 1916-cı ildə Kütül Amarədə. Təbii ki, bu uğursuz olur və müəyyən müddət ingilislər burada olan planlarını yalnız yerli xalq hesabına həyata keçirməyə qərar verirlər. Çünki hələ Almaniyanın orada başını əzməmişdilər və burada da müəyyən bir qüvvə sərf etsəydilər, bu Almanların işini yüngülləşdirə bilərdi. Ona görə də bunu biraz təxirə salıblar. Bir sıra mənbələrimiz var burada. İngilislərin ərəblərlə, o cümlədən Yəhudilərlə yazışmaları. Məsələn, Böyük Britaniyanın Misir valisi Henry MacMahon'un Məkkə hakimi Şərif Hüseynə bir məktubu var. Bu da Şərif Hüseyn tanıyırsınız çox güman ki, onu həmin qiyamları tərtibləyən əsas şəxslərdən biri idi. Deyir ki, bəzi bölgələrin, yəni müasir Suriya və Livan burada yaşayan ərəblər deyil. Ona görə də bu torpaqlar tələb etdiyiniz ərazilərdən kənar tutulacaq. Bu dəyişikliyi nəzərə alaraq daha əvvəl digər ərəb şeyxləri ilə imzalanan müqavilələrə toxunulmamaq şərti ilə İngiltərə Məkkə şərəfinin tələb etdiyi ərazilərdə ərəblərin müstəqilliyini tanımağa və dəstəkləməyə hazırdır. Yəni Suriya və Livanı bizə verin, qalan bütün Ərəbistan yarımadası, o cümlədən Fələstin olsun, digər ərazilər olsun, bunların heç biri sizə dəxli yoxdur. Amma aşağıda Ərəbistan yarımadası, harada sırf ərəblər yaşayır, həmin yerlərdə siz özünüz öz dövlətlərinizi yarada bilərsiniz. İndi bir tərəfdən Böyük Britaniya Yəhudi lobbisinə nə deyir? Deyir ki, İngiltərə hökuməti Fələstində Yəhudi xalqı üçün milli yurt qurulması fikri ilə razıdır.
Fələstində yaşayan Yəhudi olmayan əhalinin mülki və dini hüquqları ilə yanaşı, digər ölkələrdə Yəhudilərin malik olduğu siyasi hüquqlara zərər verəcək hər hansı bir tədbirə təşəbbüs göstərilməyəcəyi şərti ilə bu məqsədin həyata keçirilməsinə çalışılacaqdır. Yəni, kimlər ki Fələstində yaşayır, onlarla bərabər yaşayacaqsınızsa, onların hər hansı bir hüquqlarına zərər verməyəcəksinizsə, biz sizin Fələstində İsrail dövləti yaratmağınıza qarşı deyilik. Belə bir ingilislərin ikili bir planları var. Həmçinin yuxarıda Sarıqamış əməliyyatı zamanı erməni məsələsindən söhbət açdıq biz, erməni soyqırma məsələsindən. Bu erməni soyqırma məsələsi nədir? Birinci ona bax. Bayaq qeyd etdik ki, Ümumiyyətlə Qafqaz cəbhəsində ermənilər aktiv idilər. Çünki Osmanlı təsir dairəsindən çıxmaq istəyirlər. Onlara Şərqi Anadoluda Ermənistan yaradılması vədi verilmişdi. O cümlədən kürdlərə də verilmişdi. Düzdür, kürdlərin qiyamları haqqında bizim dərsliklərimizdə çox da qeyd edilmir, amma ermənilərlə bərabər demək olar ki, kürdlər də aşağı-yuxarı Kürdistan uğrunda savaşmışdılar. Amma kürdlər biraz məsələni siyasətlə yox, biraz məsələnin dikinə gedirdilər, amma ermənilər biraz hiyləgər idi. Məsələn, Rusiyanın dəstəyini almaqla Ermənistan dövlətini yaratmaq istəyirdilər, amma kürdlərdə biraz siyasət zəif olduğuna görə orada bir çox uğurlar əldə edə bilmədilər. 1915-ci ilin aprelində ermənilər Vanda qiyam qaldırdılar. Yəni, burada fərqi yoxdur. Türk olsun, Kürd olsun, müsəlman olsun və ya ümumiyyətlə millətin fərqi yox idi, dinin fərqi yox idi burada. Xristian olsun, müsəlman olsun və başladılar onlara qarşı terror hərəkətləri həyata keçirməyə. O cümlədən onlar Antantanın xeyrinə, yəni Osmanlının əleyhinə casusluq fəaliyyətində də məşğul olurdular. Və bunlar da Osmanlının ərazisində yaşayırlarsa, Osmanlı buna səssiz-səmirsiz qalan deyil ki, Osmanlı da buna qarşı müəyyən cavab tədbiri görməlidir. Nə edir Osmanlı? Birinci, tələb edir. Qətl və qarətləri dayandırın. Ermənilər buna məhəl qoymadığına görə 1915-ci ilin aprelin 24-də Osmanlı qərar verir ki, bu işin başında kim varsa hamısını həbs edin. Üsyan başçılarının hamısını tuturlar. Və ermənilər həmin aprelin 24-də olaraq qeyd etdikləri erməni soyqırımı günü əslində o üsyan başçılarının həbs edildiyi gün hesab olunur. Ondan sonra isə, apreldən sonra, may ayında cəbhədə nə qədər erməni varsa onların hamısının köçürülməsi haqqında qərar verilir. Və bu məcburi köç deyirlər buna. Köçürülməklə soyqırım arasında təbii ki, yerlə göy qədər fərq var. Yəni, məcburi köçün deyə bilərsiniz, tamam. Okay, amma soyqırım buna deyilə bilməz. Ki, məsələn, ikinci bir müqayisəmiz var. İkinci Dünya Müharibəsi dövründə də ABŞ-ın Yaponlara qarşı belə bir tədbiri var, amma bu tədbir haqqında dünya ictimaiyyəti demək olar ki, danışmırlar. Bundan da sərt idi hətta, Yaponların zorla köçürülməsi haqqında. Aşağıda iki mənbəmiz var. Birinci mənbədə deyir ki, erməni terrorçularının, yəni üsyançıların o üsyan üzvlərinə əmrləri var. Deyir ki, Rus ordusu sərhədə keçən anda erməni dəstələr və fərarilər onlarla birləşməli, Osmanlı ordusuna hücum etməli. Arxa cəbhədə 2 yaşından yuxarı bütün müsəlmanlar qətl edilməli. Niyə 2? O biraz maraqlıdır. Nə əlaqə? Ermənilər tərk etdikləri evləri, kilsə və xeyriyyə müəssisələrini, hətta ərzaq məhsullarını yandırıb, bunları müsəlmanlar etmiş kimi təbliğat aparmalı idilər. Yadınıza Sumqayıt hadisələrinə bunu əlaqələndirə bilərsiniz. Özləri edir, amma bizim üstümüzə atmaqla. Cəbhədən yaralı dönən bütün Osmanlı əsgərləri öldürülməli idi. Həmin yuxarıda dediyimiz köçürmə qanununa baxa görə köçürmə qanunu nədən bəhs eləyir? 1915-ci ilin mayında verilmiş köçürmə qanunu. Köçürülməsi lazım bilinənlər gedəcəkləri yerlərə qədər təhlükəsiz şəkildə aparılmalıdırlar. Yollarda onların rahatlığı, can və mal təhlükəsizliyi təmin olunmalıdır. Getdikləri yerlərdə tam yerləşdirilmələrinə qədər onlara köçkün ödənişindən güzəranlarını və yeyib içməklərini təmin etmək üçün hər cür yardım edilməlidir. Maddi vəziyyətlərinə uyğun olaraq onlara mal və ərazi ilə təmin olunmalıdır. Hökumət tərəfindən ev tikilməlidir. Bu, ermənilərin köçürmə qanunundan müəyyən hissələri idi. İndi isə keçdik 1916-cı il əməliyyatlarına. Xəritə ilə rastlaşdıq burada. Hazır xəritə qarşımıza çıxmışkən dövlətləri biraz müəyyən edək.
Rəngi dəyişək biraz açıq rəng olsun. Bu da Rusiyanı görürsüz. Rusiyadan cənub istiqamətinə gəldiyimiz zaman Kırım və Kırım yarımadasının daxil olduğu bir Qara Dənizi görürük burada. Qara Dənizdən aşağı Osmanlı və burada Balkanlar var. Balkanlarda hansılara aiddir? Yunanıstandır, Albaniyadır, Serbiyadır, Rumıniyadır, Balqaristandır və s. və ilaxır. Bunlar Balkan ölkələri hesab olunur. Avstriya, Macaristan yerləşir burada, halbuki Balkan ölkələrini ələ keçirmək istəyən kimdir? Avstriya, Macaristan idi. Avstriya, Macaristan yuxarı yerləşir Almaniya. Almaniya müharibənin ilk əvvəlində Belçikadan və Lüksemburqdan, buradan Fransaya müharibə elanı etmək istəyirdi ki, iki tərəfdən girsin müharibəyə. Amma İngiltərə bir tərəf ölkələrin işğala məruz qaldığını bəhanə edərək Almaniyaya müharibə elan etdi. Burada məsələn bir sıra ölkələrə heç müharibə təsir də etmədi qətiyyən. Hansılardır onlar? İsveçrədir, İspaniyadır, Portuqaliyadır, Skandinaviya ölkələridir. Bunlar ümumiyyətlə müharibəyə daxil olmadılar. Müharibədən kənarda qaldılar bunlar. Məsələn, Rusiyanın məqsədləri içərisində qeyd etdik ki, boğazları ələ keçirtməklə Almaniyaya iqtisadi zərbə vurmaq. Boğazlar hansıdır? Bu Bosfor, burada isə Dardanel. Bu iki boğazı ələ keçirtməklə Qara Dənizdən Egey və Aralıq Dənizinə, oradan da Dünya Okeanına çıxacaq olan bütün gəmilərə nəzarəti kim edəcəkdi Rusiya? Ələ keçirsəydi. Amma keçirdə bilmədiyinə görə bu plan təbii ki təxirə düşdü. Tərəfləri indi burada biz müəyyən edək. Kim hansı tərəfdə idi? Deməli, Osmanlı qara rənglə göstərəcəyim dördlər ittifaqındadır. Osmanlı dördlər ittifaqındadır. Almaniya dördlər ittifaqındadır. Avstriya, Macaristan dördlər ittifaqındadır. Balqaristan dördlər ittifaqındadır. Digərləri Rusiyadır. Antanta tərəfdən vuruşur. İtaliyadır, Antanta tərəfdən vuruşur, Fransadır, Böyük Britaniyadır. Əslində burada xəritəyə baxdığımız zaman nəyi müşahidə edə bilərik? Almaniya və Avstriya Macaristanının ilk əvvəllər ortaya qoyduğu plan həqiqətən də, yəni onlar nöqteyindən nəzərdən hərb tarixində qüsursuz hesab edilə bilərdi. Nə istəyirdilər bunlar? Almaniya deyirdi ki, mən ancaq Fransa ilə məşğul olacağım burada, o cümlədən ingilislərlə. Bu istiqamət mənlidir. Avstriya, Macaristan, sən həm burada Rusiyanın başını qat ki, Rusiya mənə hücum etməsin. Həmçinin Balkanlara tut. Osmanlı da bu istiqamətdə hərəkət etsə, istər-istəməz bunların hamısı birləşsə, Rusiya ilə Qərbi Avropa ölkələrinin hər birini rahatlıqla məğlub edə bilərdilər. Amma bunların planını nə pozdu? Rusiya rahatlıqla iki cəbhədə savaşa bilirdi çünki. Rusiya həm burada Avstriya Macaristanla savaşırdı, həm də ki Qars'ta, Erzurum'da bu istiqamətdə Osmanlı ilə savaşa bilirdi. Amma Osmanlıdır, Almaniyadır. Bunlar iki cəbhədə savaşa bilmirlər. Bütün güclərini ancaq bir cəbhəyə verməkdə daha verimli olurlar bunlar. Məsələn, Rusiyanın iki cəbhədə savaşmağına misal kimi biz nəyə göstərə bilərik? 1828. 1828-ci ildə bu Rusiya həm Qacarlarla savaşır, həm Osmanlı ilə savaşır, həm də ki İsveçlə savaşır və üçündən də qalib çıxır. Hərəsi də bir yerdə. İsveç şimalda, Qacarlar cənubda, Osmanlı da cənub şərq istiqamətində, daha doğrusu cənub qərb istiqamətində. Və hamısından da qalib çıxır. Ona görə də bu Osmanlı bu faktorları nəzərə alıb müəyyən bir çaşdırıcı əməliyyatlar aparmalı idi, amma nafilə. Davam edək. 1916-cı ildə qədəm qoyduğumuzda artıq bu dünyanın iqtisadiyyatına, sosial həyatına bu müharibə təsir göstərməyə başlayır. Və ona görə də əhalinin güzəranı ağırlaşdığına görə istər-istəməz həmin o müharibə aparan ölkələrin əhalisi bir çıxışlar edirlər. Ümumiyyətlə, bu müharibə əleyhdarlarının sayı günü-gündən artır. Amma bir nəticəyə varmadığı müddətcə təbii ki, müharibə mütləq davam etməli idi.
1916-cı ildə isə artıq işlər Almaniya tərəfdən biraz sanki düzəlir. Səbəbi ondan ibarətdir ki, 1916-cı ildə Almanlar Rusiyanı qismən də olsa zəiflətdilər. Və Rusiya yalnız qaldı, orada Osmanlı ilə paslaşırdılar. Almaniya üçün Rusiya bir o qədər təhlükə deyildi. Yəni Avstriya, Macaristan və Osmanlıya Alman gəldi, başa saldı ki, bu Rusiyanı zəiflətdim, indi qoymayın güclənsin. Mən gücümü ancaq Fransa istiqamətinə verim. Və 1916-cı ilin fevralında Verdun yaxınlığında Almanlar Fransızlar üzərinə hücuma keçdilər. Bu Fransızlar üçün qələbə də deyildi, məğlubiyyət də deyildi. Yəni hardasa pir qələbəsinə yaxın bir şey idi. Çünki 1 milyona yaxın əsgər itirmək təsəvvür edində indi necə bir şeydi? 1 milyon əsgər. Bu döyüşdə Fransızlar, ona görə də Verdun qəssabxanası deyirlər buna. Verdun qəssabxanasında Fransızlar 1 milyona yaxın əsgər itirdilər. Amma buna rəğmən Alman hücumunu dayandıra bildilər. Almanlar düz 6 ay müddətində nə qədər həmlə etsələr də böyük bir irəliləyiş əldə edə bilmədilər həmin bu Verdun'da. 1916-cı ildə isə Almaniyanın Verdun'da irəliləyiş edə bilməməsini fürsət bilən İngilis və Fransızlar Soma çayı sahilində artıq əks hücuma keçdilər. Və bu döyüşdə özəlliyi ondan ibarət idi ki, bu döyüş ilk dəfə dünya tarixində tanklardan istifadə edildi. Kim istifadə etdi? İngilislər tanklardan istifadə etdilər. Amma buna baxmayaraq yenə də bu döyüşdə Verdun'da olduğu kimi bu döyüşdə də ciddi bir, heç bir tərəf ciddi bir nəticə əldə edə bilmədi. Almaniya gördü ki, yox, mən bunlara əks hücuma keçiblər artıq və mənim də onlara qarşı artıq əks hücuma keçməyə mənə biraz zaman lazım olduğuna görə nə etməliyəm? Müdafiəyə oturmalıyam. Və onun Almaniyanı müdafiəyə keçməsi istər-istəməz təşəbbüskarlığı əldən verməkdir həmin o qərb cəbhəsində. Bu da istər-istəməz həmin Antanta ölkələrini daha da cəsarətləndirəcəkdir. Ondan sonra Rumıniya Antanta tərəfdən müharibəyə qoşulur, amma Antanta da daha doğrusu Rumıniya qayıdaq indi xəritəyə, Rumıniyanı orada göstərək biz. Rumıniya qoşulur burada. Rumıniyanın Antanta tərəfdən müharibəyə qoşulması, təsəvvür edin ki, sağ, sol, aşağı, yuxarı hamısı dördlər ittifaqıdır. Bir dənə Rusiya var burada. Yəni Rusiyanın köməyinə güvən, amma Rusiya da istər-istəməz Almanlar tərəfindən zəiflədilmişdi. Ona görə Rumıniyanın Antant tərəfdən müharibəyə qoşulması istər-istəməz intihar oldu. Və qısa zaman ərzində Dövlər İttifaqı Rumıniyanı məğlub edib onu zərərsizləşdirdilər və müharibədən çıxartdılar. Artıq Almanlar quru döyüşlərində çox da ciddi bir nailiyyətlər əldə edə bilmədiklərini görüb, keçdilər dənizlərə. Çünki dəniz döyüşlərinə çox ciddi hazırlaşmışdılar. Və Yutlandiya dəniz döyüşü baş verdi 1916-cı ildə. Yenə də burada nə Verdun'dakı kimi, Soma'dakı kimi ciddi bir nəticə əldə edilmədi. Yəni 1916-cı ildə 3 əsas döyüş baş verdi. Verdun, Yutlandiya və Soma. Hətta Yutlandiya döyüşü bu müharibədə baş vermiş ən böyük dəniz döyüşü hesab olunur. Amma buna rəğmən heç bir nəticə əldə edilmədi. Bu cədvəldə biz bu üç döyüşün müqayisəsini görürük. Yəni sırf Verdun'a aid olan nədir? Verdun Fransa və Almaniya arasında baş verib. Yutlandiya dəniz döyüşü, o cümlədən ən böyük dəniz döyüşüdür. Dünyada yox ha, yəni bu Birinci Dünya Müharibəsinə aid olan bir şeydir. Burada isə Yutlandiya İngilis və Almanlardır. Hər üçündə Almanlardır amma Verdun'da yalnız Fransızlarla Almanlardır. Yutlandiya'da yalnız İngilislərin Almanlardı. Soma'da isə İngilis Fransızların birləşməsi ilə Almanlardı. Soma'da həmçinin ilk dəfə tankdan istifadə olunub və Soma döyüşü nəticəsində Almanlar Qərb cəbhəsində təşəbbüsü itiriblər. Niyə? Müdafiəyə keçdiklərinə görə. Bu üç döyüşün oxşar cəhəti isə ondan ibarətdir ki, üç döyüşün üçündə də heç bir tərəf aşkar üstünlüyə nail ola bilmir. Hər üç döyüşdə Almaniya tərəfdir. Hər üç döyüşdə 1916-cı ildə baş verir. ...1917. il əməliyyatlarına baxaq indi. Deməli 1917. ilə keçməmişdən öncə bayağı yuxarıda qeyd etdi. Yutlandiya dəniz döyüşü vaxtında Almanlar görürlər ki, quru döyüşündə o qədər də şansım yoxdur. Nə edir? Keçir dəniz döyüşlərini.
Və bu dövrdə İngiltərə donanması tərəfindən blokada, yəni Alman iqtisadi cəhətdən, yəni hər tərəfdən Almaniyanı blokadaya alır. Və iqtisadi cəhətdən Almaniya zərər görür və Almaniya burada artıq keçir başqa üsuluna cavab verir. Və Almaniya özünün çoxsaylı sualtı qayıqları vasitəsilə İngiltərənin hərbi və mülki gəmi demədən qabağına çıxan bütün gəmiləri batırır. Və bu yolla artıq o İngiltərəyə iqtisadi zərbə vurmaqla, hərbi zərbə vurmaqla İngiltərəni təslimiyyətə məcbur eləmək istəyir. Və bu ABŞ-ı artıq narahat eləyir, çünki ABŞ bu dövrdə həmin o İngiltərəyə, Fransaya böyük miqdarda bir borc vermişdi. Və İngiltərənin də bu cür zərbəyə məruz qalması və o cümlədən bu zərbələr nəticəsində məğlub olması ABŞ-ın verdiyi borcların batmasına gətirib çıxara bilər. Həmçinin bu ABŞ-ın bir növ hadisəni malaladığı bir səbəbdir. Amma ABŞ nə istəyirdi? Onsuz da elə də belə də ABŞ mütləq bu müharibəyə qoşulacaqdı. Sadəcə uyğun bir fürsət gəzirdi. Və bu fürsət də əslində bu şəkildə düşdü əlinə. Çünki ABŞ izləyirdi ki, hər iki tərəf döyüşsün, taqətdən düşsün, zəifləsin və geri müharibənin taleyini həll edib xeyrimi götürüb çıxıb. ABŞ-ın əsas məqsədi bundan ibarət idi. Və belə də oldu. 1917-ci ilin aprelində ABŞ Almaniyaya müharibə elan etdi və ABŞ-ın müharibəyə qoşulması Antantanın qələbə qazanmasında əsas amillər yox, ən əsas amil də qeyd etmək olar. Çünki böyük bir dönüş yarandı. ABŞ müharibəyə qoşulmasa, bu müharibə bəlkə də bir 10 illərlə davam edə bilərdi hətta. 1917-ci ilin oktyabrında həmin o 1915-də tərəf dəyişdirilən İtaliya, Alman və Avstriya qüvvələri tərəfindən darmadağın edildi və kənarlaşdırıldı. İspan qripi haqqında söhbət açaq. Çünki ABŞ Dövlər İttifaqına, xüsusən də Almaniya müharibə elan etdikdən sonra kütləvi surətdə əsgərlərini göndərir. Və ABŞ qoşunları arasında bir qrip epidemiyası yayılmışdı və onların da Avropaya gəlməsi ilə artıq bu qrip epidemiyası bütün dünyaya yayıldı. O cümlədə müharibə elan edən tərəflər, məsələn burada deyir ki, epidemiya ilə bağlı məlumata qadağa qoyduğu üçün, haqqında ilk məlumat İspaniya mətbuatında verildiyi üçün həmin bu virusun adı İspan qripi olaraq adlandırılır. Bu qrip müharibədə həlak olanlardan daha çox və milyonlara insan ölümünə səbəb olaraq o dövrə qədər dünyanın ən böyük epidemiyası olmuşdur. Ərzaq rasionu ən aşağı olan ölkələrdə ölənlərin sayı daha çox olmuşdur. Həmin dövrün pandemiyası. Keçək isə müharibənin yekunlarına, müharibənin sonlarına artıq. 1917-ci ildə 1917-ci ilin əvvəllərində Rusiyada işlər biraz qarışır, çünki bolşeviklər artıq üsyan qaldırırlar 1917-ci ildə. Çevriliş baş verir, çar hakimiyyəti devrilir. 1917-ci ilin oktyabrında isə baş vermiş çevriliş nəticəsində bolşeviklər hakimiyyəti ələ alırlar tamamilə və 1918-ci ilin martında Almaniya ilə Brest-Litovsk sülh müqaviləsini imzalayırlar. Və bu sülh müqaviləsi ilə Rusiya müharibədən çəkilir. Yəni heç bir nə Antant olsun, nə Dövlər İttifaqı olsun ki, heç birinə qarışmır artıq. Yavaşdır öz-özün, öz qəddini düzəltməyə. Bu Almaniyanı çox-çox önə atır. Artıq Almaniya iki cəbhədə savaşmadan xilas olur və bütün diqqətini verir hara? Fransa istiqamətinə. 1918-ci ilin yayında Paris istiqamətinə hücumu ABŞ-lı həmin o Amerikalılar, o daha doğrusu onların köməyi ilə Antanta ordusu Alman ordusunun hücumunu dayandırır və məğlub edirlər 1918-ci ilin yayında. ABŞ-ın artıq Avropaya gəlib çatması, Almanların da ləng hərəkət etməsi nəticəsində müharibə artıq Almanların əleyhinə dəyişir. Və ardbaad artıq yavaş-yavaş Almanların müttəfiqləri bir-bir müharibədən çıxırlar. 1918-ci ildə sentyabrda Balqaristan təslim müqaviləsi imzalayır. Daha sonra isə 1918-ci ilin noyabrında Avstriya Macaristan sülh müqaviləsi imzalayır. Bir də həmçinin Mudros var burada. 1918-ci ilin oktyabrında Osmanlı İmperiyası təslim olur burada. Yəni bu dövlər ittifaqı dediyimizdən Avstriya Macaristan çıxdı, Osmanlı çıxdı, Balqaristan qaldı, Almaniya tək. Və Almaniya tək olduqdan sonra Almaniya daxilində bir proseslər baş verir, siyasi proseslər baş verir. 1918-ci ildə Almaniyada çevriliş olur və monarxiya devrilir, respublika qurulur.
Hakimiyyətə gələnlər isə artıq tələm-tələsik müharibədən çıxıb ölkəni düzəltmək istiqamətində addımlar atmaq istəyirlər. Ona görə də 1918-ci il noyabrın 11-də Kompion meşəsində Almanlar təslim aktını imzalayırlar. Ki həmin yerdə görəcəyik ki, Hitler Fransanın İkinci Dünya Müharibəsi dövründə Fransanı gətirib bax burada təslim aktını Fransaya imzalatdıracaq da sanki bu hadisənin qisasını alacaq fransızlardan. Və bununla da Almaniyanın təslim olması ilə artıq Birinci Dünya Müharibəsi başa çatdı. Ümumiləşdirəsi olsaq, nə baş verdi Birinci Dünya Müharibəsi dövründə, yəni hansı yeniliklər oldu? Bu dövrdə ilk dəfə tanklardan istifadə edildi. Zəhərli qazlardan, o cümlədən xlor qazından istifadə edildi. Təyyarələrdən istifadə edildi. Səngər müharibələri dediyimiz hərbi üsullardan istifadə edildi burada. Və müharibədən sonra da istər-istəməz dövlətlər bu istiqamətlərdə öz hərbi sənayelərini formalaşdırma xəttini tutdular. O cümlədən tanklar və ağır artilleriya istiqamətində. Məsələn, buna ən bariz nümunə kimi bu statı misal göstərək. Fransız komandanından soruşurlar ki, nəyi gözləyirsiniz? Yəni, Almanlara niyə hücum eləmirsiniz? Deyir ki, tankları və Amerikalıları gözləyir. Yəni, tanklar ilk dəfə istifadə olunmağına baxmayaraq, böyük bir həlledici gücü var idi həmin dövrdə. Düzdür, bunu müasir dövrə aid edə bilmərik. Müasir dövrdə şərtlər biraz dəyişib artıq. Tanklar bir o qədər də həlledici məqama sahib deyirlər müasir dövr savaşlarında. Amma həmin dövrdə həlledici bir gücə malik idilər. Yekuna baxsaq isə yekunda nə oldu? Təbii ki, Antanta qalib gəldi. Dörd imperiya dağıldı. Almaniya, Avstriya, Macaristan və Osmanlı imperiya. Bunlar zaten Dövlər İttifaqında var idi. Dövlər İttifaqında yoxdur. Antanta tərəfindən olan Rusiya imperiyalarda dağıldı. Və bunların ərazilərində yeni-yeni dövlətlər artıq yaranmağa başladı. Avropanın, o cümlədən Yaxın Şərqin, Qafqazın olsun, bunlarda siyasi xəritələr artıq dəyişdi. Bu müharibədən ən güclü kim çıxdı? Təbii ki, ABŞ çıxdı. Gəldi, həm öz verdiyi borcları sığortaladı, həmçinin həlledici məqama sahib olduğuna görə müharibədən ən çox xeyri ABŞ götürdü. Təbii ki, qalan digər sosial amillər ki, 10 milyonlar insanın ölümü falan filan, bunlar da təbii ki, öz yerindədir. Bu müharibə varsa təbii ki, insan itkiləri, insan taleyi burada zərər görəcək mütləq. Belə, bizim Birinci Dünya Müharibəsinə aid olan ümumi izahımız bundan ibarət. Altta da bir ümumiləşdirmə edək. Burada dövlətlərin müharibələrə qoşulma, müharibəyə daha doğrusu qoşulma ardıcıllığı var. Altta isə onun bir-bir ard-arda çıxma ardıcıllığını görəcəyik. Deməli, müharibəyə ilk qoşulan Avstriya Macaristan oldu. Niyə? Çünki ilk müharibə elan edən tərəf oldu 1914-də. Daha sonra Almaniya daxil olur. Almaniyanın ardınca Rusiya daxil olur. Rusiya niyə daxil olur? Çünki Rusiya Serbiyanı himayə etdiyinə görə Almaniya Rusiyaya müharibə elan edir burada və istərsəniz Rusiyada birbaşa müharibəyə qatılmış olur. Daha sonra Almanlar Fransaya hücum etdiklərinə görə avtomatik Fransa da qatılır müharibəyə. Fransaya hücum edərkən Almanlar Belçika və Lüksemburqdan keçdiklərinə görə İngiltərədə Almaniyaya müharibə elan edir. Daha sonra Bolqarıstanı daxil edirlər savaşa. Daha sonra Rumıniya və ABŞ. Burada cədvəldə bir məqam yaddan çıxıb, onu mütləq düzəldirəm. Osmanlını biz burada qeyd etməmişik. Osmanlı da həmin o iki hərbi gəminin Rusiyaya savaş açması nəticəsində Osmanlı da müharibəyə qoşulur. Dövlətlərin müharibədən çıxma ardıcıllığına baxsaq isə, müharibədən ilk çıxan dövlət olur Rusiya. 1918-ci ilin martında Brest-Litovsk sülh müqaviləsini imzalayır və müharibədən çıxır. Ardıcə Rumıniya təslim olur. Rumıniyadan sonra Bolqarıstan təslim olub çıxır. Osmanlı 1918-ci oktyabrında Mudros sazişini imzalayır çıxır. Daha sonra Avstriya Macaristan imperiyası çıxır və nəhayət ən sonda 1918-ci ildə Almaniya Kompion meşəsində təslim aktını imzalayaraq bu müharibəni tərk edir. Bu oldu bizim Birinci Dünya Müharibəsi webinarımız.